بسم الله الرحمن الرحیم. فمن يرد الله ان يهديه يشرح صدره للإسلام. Ayə Ən'am surəsində 125-ci ayədir. İnsan o vaxt ki haqqı qəbul elədi, Allah ona yeni hidayətlər verər. Yeni hidayətlər mükafat olaraqdır. Bir hidayət var, ibtidai hamı üçündür. Hamını dəvət edib Allah haqqı qəbul eləsin, tevhidi qəbul eləsin, paçlığı qəbul eləsin, düzgün yaşamağı qəbul eləsin. Bu ibtidai hidayətdir. İnsan bunu qəbul eləsə Allah mükafat hidayəti də eləyər. Bu ayə buyurur ki, mükafat hidayətlərindən biri budur ki, ürəyini açar, genişlənər ürəyi, şərh-i sədr tapar. Haqqı qəbul etməkdə daha çox ürək böyüyər. Yəşrəh sədrəhu. Amma kim ilk hidayəti qəbul eləmədi, haqqa üz çevirdi, inadkarlıq elədi, Allah-u Teala buyurur ki, yəcəl sədrəhu zəyyikən, hərəcən. Bunun da ürəyini balacələdərik, cəza olaraq. Əvvəldə insanın ürəyi balacədəyi, ruh var idi, fitrət var idi, vicdan var idi. Amma nə qədər inad eləyir, insanın ürəyi balacələşir. Daha ikinci etapda görürsən, daha haqqı heç qəbul eləmir. Ayrı xasiyyət tutur haqqın qarşısında. Çün xasiyyət biləsində böyüyür bu xasiyyət, inadkarlıq xasiyyəti. İnsanda fidanlar böyüyər. İstər müsbət cəhətdə, istər mənfi cəhətdə. Davamında bir oxşadır. Məsəl vurur. Bu kənnəma yəssəədu ilə fəssəma. Bu o qədər ürəyi balacələşər ki, elə bir göyə istəyir geçsin. Bunun bir mənası budur ki, daha imkansızlaşar biləsinə haqqı qəbul eləmək. Əvvəllərdə imkanı var idi haqqı qəbul eləsin. İnad, günah. Bunlar insanda o qədər formalaşar ki, elə bir daha qutuldu. Elə bir göyə istəyir geçsin. İnsanın ki, qanatı yoxdur göyə geçsin. Bir mənası budur. Yəni, istəyirsin, insan diqqət eləsin. Əgər inadkarlıq eləsə haqqın müqabilində, axırda daha möhürlənər qəlbi. İkinci mənası bunun budur ki, insan vaxtı göyə gedir, daha çox nəfəsi darısqallaşar, daha çox orada üçün oksigen alanmaz, göydə problemdir oksigen almaq. Ona görə daha çox darısqallaşar qəlbi, nəfəs çəkməsi. Deyir, elə bir öcürdür. Nə qədər insan inadkarlığı davam versə, elə bir göydə istəyir nəfəs alsın. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu.